Salam əziz izləyicilərimiz. Bugün sizə Sibris Resortda olan açar təslim mənzillər barədə məlumat verəcəyik. Bu studiyadır. Gördüyünüz kimi açar təslim mənzil çox etibarlıdır. Çünki belə bir mənzil almaqla siz yeni evinizə heç bir maddi vəsait yatırmaq və vaxtınızı itirmək məcburiyyətində deyilsiniz. Tavanların, divarların və döşəmənin hamarlanması və örtülməsi, daxili qapıların, sayğacların, elektrik açarların və yuvaların quraşdırılması, tam təchiz olunmuş sanitar qovşağı, soyducu, soba və qabiyan ilə mətbəx dəsti və nəhayət yaşayış sahəsi və çarpaya televizor olan yataq otağı. Gördüyünüz kimi bir sıra daxili işlər artıq tamamlanmışdır. Açar təslim mənzil seçərkən arxayın ola bilərsiniz. Çünki biz yalnız yüksək keyfiyyətli materiallardan və mebeldən istifadə edirik.